Cənubi Azərbaycan türklərinin olan araşdırmacı Mesud Haray PKK-nın quldur dəhlizi gündəminin Naxçıvan-Azərbaycan sərhədlərini bağlamaq olduğunu bildirib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Türkiyə qəzetinin rəsmi saytında məlumat dərc edilib. Bildirilib ki, Haray İranın illərdir PKK Pejakin Urmiya çaldıran Salmas, Maki və Voydakı təlim düşərgələrinə göz yumduğunu, son Qarabağ qələbəsindən sonra Naxçıvan-Azərbaycan-İran arasındakı Germi, Biləsuvar, Hiya və Muğan bölgələrində PKK Pejak ünsürlərini yerləşdirdiyini dilə gətirib. Son zamanlar bu bölgələrə kürdlərin intensiv köçü müşahidə olunur. Bundan əlavə PKK Pejakə düşərgə sahəsi təsis edilir. İranda mərkəzi hakimiyyətin zəifləməsi və ya ortadan qalxması vəziyyətində Ağırvan sərhəd xəttinin İran tərəfindəki üç nəvədən başlayaraq Selmas Xoy Urmiyadan Şota qədər uzanan bölgələri ələ keçirməyi planlaşdırırlar. Bundan əlavə onlar Kibvəkitvili İraqa gedən Sərdəşt, Bani, Mahabad, Piranşehir və Sərdəşt marşrutuna birgə nəzarət edəcəklər. Bir sözlə həm Türkiyənin İranla əlaqələri kəsiləcək, həm də İranda yaşayan Azərbaycan türklərinin bütün türk dünyası ilə təmas nöqtələrini nəzarət edəcəklər araşdırmacı qeyd edib. İrandakı kütləvi etirazlarda ölənlərin sayıları açıqlanıb. Xəbər verir ki, İran İnsan Haqları Təşkilatının məlumatına görə hadisələr zamanı 76 nəfər öldürülüb. Bəzi xarici kimlərdə isə bu rəqəmin 200-dən çox olduğu bildirilir. Hesabata görə Mazandaran əyaləti 25, Qərbi Azərbaycan, Gilan və Kürdistan əyalətləri hər birində 10 nəfər itki olmaqla siyahıda ilk yerləri tuturlar. Həbslərlə bağlı dəqiq məlumatlar olmasa da, təşkilatdan verilən xəbərə görə 20-si jurnalist olmaqla minlərlə aksiya iştirakçısı həbs edilib. Xarici kimlərdə isə 10 mindən çox insanın həbs olunduğu iddia olunub. İran televiziyası sentyabrın 24-də 41 nəfərin öldüyü barədə məlumat yaymışdı. Təşkilatdan o da bildirilib ki, son 2 gündə internetə qoyulan məhdudiyyətlər səbəbindən məlumatlar gec yayılır və ölü sayının rəsmi rəqəmlərdən qat-qat çoxdur. O da qeyd olunub ki, aksiyalarda iştirakçılar silahlardan açılan atəşlər nəticəsində öldürülüblər. Sentyabrın 22-sində Heydər Əliyev beynəlxalq hava limanında baş vermiş bədbəxt hadisə nəticəsində vəfat edən işçi vəzifəli şəxsin oğlu imiş. Xəbər verir ki, Qafqazinfonun əldə etdiyi məlumata görə, aeroportda kranın aşması nəticəsində həlak olan aeroportun texniki əməkdaşı Prokofiev, İqor Vladimirovich Milli Aviasiya Akademiyasının mühasibat şöbəsinin rəisi, baş mühasib Svetlana Prokofievanın oğludur. Aeroportun, eləcə də Akademiyanın rəhbərliyi şöbə rəisinə oğlunun vəfatı ilə əlaqədar başsağlığı verib. Hadisə ilə bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, baş vermiş bədbəxt hadisə nəticəsində hava limanının daha bir əməkdaşı ağır xəsarətlər alıb. Rusiya qoşunları Donbasda bir neçə istiqamətdə geniş miqyaslı hücuma başlayıb, döyüşlər gedir. Xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Rusiya qüvvələri Slavyansk istiqamətində Novodmitrivka, Birnapil və Kurulka yaxınlığında hücum əməliyyatı keçirməyə cəhd ediblər, amma bu səyləri dəf edilib, geri çəkiliblər. Rusiya qüvvələri Kramatorsk istiqamətində Ivano-Darikaya hücuma keçməyə çalışır, döyüşlər davam edir. Bundan başqa Baxmut istiqamətində Zaytsev və Kodemay hücuma keçiblər. Nəticəsiz əməliyyatların davam etdiyi bildirilib. Ruslar Avdiv istiqamətində də hücum əməliyyatlarına başlayıb. Oputnə və Mayorsk hücum nəticəsiz alınıb, döyüşlər səngimiyib. Novopavlovsk istiqamətində Solotaniv qəsəbəsinə baskın edən rus qoşunları uğur qazana bilməyib, geri çəkiliblər. Ermənistan Silahlı Qüvvələri Zəngəzur istiqamətində hərbi texnika toplayır. Bununla bağlı sosial şəbəkələrin Ermənistan segmentində foto və videolarda yayılır. Ermənilər hesab edirlər ki, hərbi texnikaların sərhədə aparılması yeni döyüşlərin başlanmasına işarədir. Bəs görəsən yenidən 20 miliyaslı müharibə baş verə bilərmi? Mövzu ilə bağlı açıqlama verən politolog Cümşüd Nuriyev bildirib ki, hadisələrin təhlili ermənilərdən təxribat gözlənildiyini deməyə əsas verir. Ardıcıl olaraq Paşinyanın BMT Baş Asambleyasının iclasındakı çıxışı, ABŞ-ın Ermənistana həddən artıq isti münasibət göstərməsi, Pelosinin Rəvana səfəri, Papikyanın Kıntını tənqid etməsi, Qriqoryanın ABŞ-a getməsi və digər amillər Ermənistanın nəsə etmək istədiyini sübuta yetirir. Amma bütün baş verəcək proseslər Rəvan üçün pis nəticələnəcək. ABŞ-ın istədiyi odur ki, Azərbaycan-Ermənistan sərhədinə qoşun yeritsin.
Son dəqiqə. İranda inqilab alovlanır. Güney Azərbaycanda şəhər etirazçıların əlinə keçdi. İranda etirazlar demək olar ki, bütün ölkəni bürüyüb. Dünən və bugün ixtişaçlar ən azı 80 şəhərdə baş verib. Onlardan biri küçə döyüşlərindən sonra nümayişçilər tərəfindən tamamilə ələ keçirilib. Hal-hazırda olan məlumata görə, İranda 2009-cu ildən bəri ən böyük etiraz aksiyaları 80 şəhərə yayılıb. Baxmayaraq ki, hakimiyyətin represiyaları gücləndirilib. Onlarla insan həlak olub və tanınmış fəallar və jurnalistlər həbs olunub. Xüsusilə ani messecerlər və sosial şəbəkələr üçün internetə çıxış hər də bloklanıb. Bununla bağlı İrandan xəbərlər saatlarla gecikmə ilə daxil. Bir qrup İranlı mühacir BBC Persiyanın İrandakı hadisələrin işıqlandırılması ilə bağlı siyasətinə etirazlarını bildirmək üçün Londondakı BBC News-un mərkəzi ofisi qarşısında toplaşıblar. Etirazçılar BBC ayıb olsun şüarları qışqırırlar. Sərf qaydalardan və iqtisadi problemlərdən narazı qalan insanların etirazları bir neçə gündür ki davam edir. Etirazçılar İslam Respublikasının hakimiyyətinə son qoyulmasını tələb edirlər. Bir gün əvvəl etirazçılar Qərbi Azərbaycan əyalətinin kiçik Kürd şəhəri Boşnəviyyəni ələ keçirdilər. İran təhlükəsizlik qüvvələri bir neçə gün davam edən şiddətli döyüşlərdən sonra oranı tərk edib. Yerli rəsmi Hüseyin Yazlanpana New York Times qəzetinə deyib ki, Oşnəvi dünən axşamdan xalqın nəzarəti altındadır. Şəhərin azad edilməsi digər şəhərlər üçün də böyük nəticələri var, deyə bildirib. Rusiyanın İjevsk şəhərində 88 sayılı məktəbdə atışma baş verib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Rusiyanın Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, atışma nəticəsində 6 nəfər ölüb, 20 nəfər yaralanıb. Qeyd edilib ki, məktəbdə atəş açan şəxs intihar edib. Səhiyyə Nazirliyi məktəbdə baş verən atışmadan sonra tibbi yardım göstərmək üçün İjevskə bir qrup mütəxəssis göndərib. Rusiyanın İjevsk şəhərində orta məktəblərin birində atışma olub. Verilən məlumata görə, hadisə nəticəsində mühafizəçi və bir neçə uşaq yaralanıb. Bildirilir ki, dərs zamanı qara geyimli naməlum şəxs sinif otağına girərək atəş açıb. Məktəb direktoru yaralı yeniyetmələrlə kabinetdə gizlənməyə müvəffəq olub. Polis və Milli Qvardiya hadisə yerindədir. Məlumata görə, atəş açan şəxs hələ də saxlanılmayıb. Hüquq mühafizə orqanlarının əməkdaşları onun axtarışlarını davam etdirirlər. Qeyd edək ki, bu Rusiyada bugün yaşanan ilk atışma hadisəsi deyil. Bundan əvvəl məlum olmuşdu ki, Ust-İlimskdə bir nəfər çağırış məntəqəsində hərbi komissara atəş açıb və onu ağır yaralayıb. Həmçinin Ulyupinskdə 35 yaşlı şəxs hərbi komissarlığın qarşısına park etdiyi avtomobilini yandırıb.